Allah Teala bizim hər birimizə müəyyən ölçüdə güc bəxş etmişdir. O bizə vücudumuzu, bədən üzvlərimizi, əzalarımızı, gözlərimizi, dilimizi idarə etmək ixtiyarı vermişdir. Bu, Allahın bizə bəxş etdiyi bir mülkdür, nemətdir. Əslində isə vücudumun həqiqi sahibi mən deyiləm. Sadəcə olaraq Allah bədənim üzərində mənə sahiblik haqqı vermişdir. Hazırda mənim öz dilimdən istifadə edə bilməyim və ya beynimlə nəyisə düşünüb sonra onu dillə ifadə etmə bacarığım, sizin isə bu səsləri eşidib analiz edərək anlamağınız, bütün bunlar Allahın bizə lütf etdiyi gücdür. Onun bizə verdiyi nemətdir. Və bütün bunların əsl sahibi bizlər deyilik. Çünki mülkün əsas sahibi, aləmlərin Rəbbi olan Allahdır. Eyni ilə, vücudumuz xaricində də Allah Teala bizə öz həyatımızda və sahib olduğumuz şeylər üzərində müəyyən ölçüdə səlahiyyət, təsir və nəzarət etmə gücü nəsib etmişdir. Məsələn, sizin sükanı sağa döndərdiyiniz zaman avtomobilin təkərlərinin sağa dönməsi buna bir nümunədir. Çünki əgər Allah istərsə, avtomobilinizin sükan yağı bitər və sizin sükanı hansı səmtə döndərməyinizdən asılı olmayaraq, avtomobil ancaq düz istiqamətdə gedər. Yəni, siz artıq idarə etməyə nəzarəti itirərsiniz. Belə hadisələr əslində çox olur. Sükanı nə qədər döndərsəniz də, maşın ancaq düzünə hərəkət edir. Bunlar Allahın bizə bir lütfüdür, bizim sahib olduğumuz şeylər deyil. Bundan əlavə bizlər başqa insanlar üzərində də səlahiyyət və nəzarət etmə hüququna sahibik. Bir valideyn kimi mənim öz övladlarım üzərində nəzarət hüququm var. Kişi öz həyat yoldaşı üzərində ixtiyar, nəzarət sahibi ola bilər. Müəllimlər isə öz tələbələr üzərində nəzarət və təsir etmə səlahiyyətinə malik ola bilərlər. Beləliklə, şəxsi və ya ictimai həyatda, istərsə ailədə, istərsə də işdə olsun, siz başqa insanlar üzərində idarə edici rolunda çıxış edə bilərsiniz. Yaxud siz bir sahibkar kimi öz işçiləriniz üzərində nəzarətə sahib ola bilərsiniz. Demək, Allah bizə öz mülkünün fərqli dərəcələrini verib. Başqa sözlə, həyatımızda nəzarət və səlahiyyətin, gücün fərqli dərəcələrini bizlərə bəxş edib. Və Qur'an-ı Kerimdə bir ayə var ki, bunu hər bir kəsin bilməsi lazımdır. Çünki bizim hər birimizə müəyyən ölçüdə təsir etmə səlahiyyəti və güc verilmişdir. Və Allah Azza və Cəllə bizə bunu bəyan etməyi buyurur. Ey mülkün sahibi olan Allah! Sən mülkü istədiyin şəxsə verər, istədiyin şəxsi yüksəldər və istədiyin şəxsi alçaldarsan. Xeyir yalnız sənin əlindədir. Həqiqətən sən hər şeyə qadirsən. Ali İmran surəsi 26-cı ayə. Ayə Allahın bu əmri ilə başlayır. Qul, Allahummə. De, ey Allahım. Yəni, bunu Allaha deməyimiz lazımdır. Başqa sözlə, bu təkrar edilməsi lazım olan bir şeydir. Yeri gəlmişkən bu bir dua deyil, çünki duada müəyyən bir tələb, istək olur. Adətən Quranda dualar Rabbənə, ey Rəbbimiz sözü ilə başlayır. Məsələn, eyni surənin 8-ci ayəsində deyilir, ey Rəbbimiz, bizi doğru yola yönətdikdən sonra qəlblərimizə şək şübhə, azğınlıq, əyrilik salma. Lakin burada biz fərqli şeylə qarşılaşırıq. Allaha bir şeyi bəyan edirik, sanki Allaha olan imanımız bizi yenidən əlavə olaraq şahidlik etməyə sövq edir. Bu, əslində bizim bildiyimiz kəlmə-i şəhadətin Lə iləhə illallahın bir açıqlamasıdır. İndi gəlin bu ayənin praktik olaraq hansı mənaya gəldiyinə baxaq. Allahumma, ey Allahım, Məlikəl mülk, ey mülkün sahibi olan Allahım, bütün səltənətlərin, hakimiyyət və güclərin sahibi. Bu ifadə haqqında bütöv bir xütbə danışmaq olar. Ancaq bu videoda qısa şəkildə izah verərək, sizdən bu möhtəşəm ifadə olan Məlikəl mülk ifadəsi barədə düşünmənizi istəyirik. Məlik, nəyəsə sahib olan bir kimsəyə deyilir. Məsələn, mən qələmin məliki ola bilərəm. Evimdəki televizorun məliki, yəni sahibi ola bilərəm. Yaxud hər hansı əşyalara sahib ola bilərəm. Məsələn, kəndlərdəki insanların qoyun və inəkləri var. O insanlar bu heyvanların məlikidirlər. Bir şeyə malik olmaq o deməkdir ki, sənin onun üzərində tam istifadə hüququn var. Əgər mən öz qələmimi sındırmaq istəyirəmsə, bu mənim haqqımdır. Zibil qabını atmaq istəyirəmsə, yenə bu mənim haqqımdır. Yaxud da onunla yazı yazmaq haqqım var. Yəni, öz qələmim üzərində tam ixtiyar sahibiyəm. Onunla nə edəcəyim barədə kimsə məni sorğu-sual edə bilməz, çünki o tamamən mənə aiddir. Əgər avtomobilin varsa və onun təkərlərini dəyişməyə və ya deşməyə qərar vermişsənsə, bu sənin öz işindir. Buna görə heç kəs səni sorğu-suala tuta bilməz, çünki o sənindir. Kiminsə keçisi varsa, o şəxs həmin keçisini istəyinə uyğun olaraq kəsə bilər və ya südünü sağar. Beləliklə, Allah özünü məlik kimi tərif edərkən, əvvəlcə mülk sözünü bizə xatırladır. Məlikəl mülk, mülkün sahibi. O, mütləq güc, qüdrət sahibidir. Bizim gücümüz, mənə və sənə bəxş etdiyi və ya bizdən aldığı güc hamısı onundur.
Başqa sözlə, niyə bu səlahiyyəti verdi və yaxud niyə o səlahiyyəti geri aldı kimi suallar vermək əsla mənim həddimə deyil. Bu, onun qərarıdır, ona məxsusdur. Biz heç vaxt Allahın qərarlarını sorğulamaq ixtiyarında olmayacaq. Çünki güc və qüdrətin həqiqi sahibi Allah Təaladır, tam hüquq sahibi odur və o, bunu istədiyi şəkildə istifadə edər. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.